ABŞ-da yerləşən bir liseydə 23 yaşlı qadın müəllimin 15 yaşlı şagirdi ilə cinsi əlaqə olduğu ortaya çıxıb. Big Az Milli Az'a istinadən xəbər verir ki, Wisconsin ştatında yerləşən Somers liseyində idman müəllimi kimi çalışan 23 yaşlı Taliojo Warner evində şagirdi ilə intim əlaqədə olub. 15 yaşlı şagird lisey rəhbərliyinə olayı təksib etsə də, polisə verdiyi ifadəsi zamanı hər şeyi etiraf edib. Şagird 2018-ci ilin oktyabr və dekabr ayında müəllimin ona çılpaq videolarını göndərdiyini və sonralar görüşdüklərini boynuna alıb. Münasibətinin ortaya çıxmasından sonra işdən çıxan müəllim məhkəmənin qərarına görə təqsirli bilinərsə, 40 il həbs və 100 min dollar pul cəzası alacaq.